gün Şamaxı Dövlət Regional Kolejində 2019-2020 tədris ilinin semestr imtihanı keçirilib. Sözü gedən müəssisədə İqtisad və Texnologiya şöbəsinin imtihanı keçirilib. Qeyd edək ki, imtihan saat 12:00-da start götürüb və günorta saat 14:00-da yekunlaşıb. Regional kolejin tələbəsi Xanım Babayevanın sözlərinə görə imtihan prosesi yüksək səviyyədə keçirilib və tələbələrin rahatlığı təmin olunub. Normal imtihanlar yüksək səviyyədə keçirilmişdir. Şəffaflıq nəzərə alınmışdır. Hər bir şərait yaradılmışdır. Bu gün keçirilən imtihanlarda təşkilatçılığa və müəllimlərə görə hər bir müəllimə və rəhbərliyə təşəkkürlərimi bildirirəm və bütün tələbələrə uğurlarımı arz edirəm. İmtihanlar yüksək şəraitdə təşkil olunmuş və tam şəffaf vəziyyətdə keçirilmişdir. Bu şəraiti bizə yaratdıqları üçün müəllim və rəhbərliyə minnətdarlığımızı bildiririk. İqtisad və Texnologiya şöbəsinin müdiri Kalvalı Musayevin sözlərinə görə şöbəmizdə hal-hazırda 6 ixtisas üzrə kadr hazırlanır. İqtisadiyyat və Texnologiya şöbəsinin müdiri Kalvalı Musayev. Bizim şöbəmizdə hal-hazırda 6 ixtisas üzrə kadr hazırlayırlar. Artıq bugün 29-12 ay ilk, yəni 2019-2020 tədrisinin ilk semestr imtihanı keçirilir. Biz semestr imtihanının başlanması üçün hər şeyi hazırlamışıq. Artıq uşaqlar imtihana tam hazırdılar. Suallar paylanılıb. 163 imtihan nəzərdə tutulub və ilk gündən biz çalışırıq ki, obyektiv imtihanı keçirək, şəffaf keçirək, uşaqların biliyini qiymətləndirək. Kredit sisteminin tətbiqi ilə bağlı onlara vaxtaşı məlumatlar vermişik və bu gündə şöbəmizdə ilk imtihan olması münasibəti ilə çox şəffaf, yadda qalan bir imtihan keçirilib. Mən tələbələrə müvəffəqiyyətlər arzulayıram, onları qarşıdakı sınav imtihanlarında uğurlar diləyirəm və gələcək təhsillərini davam etdirib, ali təhsil almalarını arzulayıram. Və sonda qeyd edək ki, imtihanda 70 nəfər tələbə iştirak edib.